Gündeme aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin keçmiş baş həkimi Şaiq Sultanov vəfat edib. Sfiraz xəbər verir ki, Şah Sultanov ötən gün qəfil dünyasını dəyişib. Qeyd edək ki, Azərbaycan Psixiatriya Assosiasiyasının üzvü olan Şah Sultanov 2 saylı psixiatrik kliniki xəstəxananın baş həkimi idi.